Salih axırda deyir, qanlar qaynar qanımız. Vətən uğrunda olan min kərə qurban canımız. Gərək istiqlalala Güney Azərbaycanımız. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın yola düş, istiqlal almalı. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın əsrin əvvəllərində Azərbaycan Çar İmparatorluğu və Qacar Məmalik Məhrusiyası arasında ikiyə parçalanır. Zorla, yəni bu qüdrətlərin qılıncı, topu, atışı, ordusu, gücü nəticəsində ikiyə parçalanan Azərbaycan baxmayaraq ki, iki dəyişik yönətil sistemində yaşamaqdadır, yönətim altında yaşamaqdadır, amma Azərbaycan xalqı, milləti o bütövlüyünü itirmədi. Mənəvi olaraq sərhədləri tanımadı. Azərbaycanlar davamlı gecəldərdilər. Quzey, Güney gecəllər ta sosialistlərin hakimiyyətə gələnə qədər, yəni oktyabr inqilabına qədər Leninist komünistlərin hakimiyyətə gəlməsinə qədər bu ilişkilər devam edir. Kimisə dərs oxumağa Quzeyə gedir, kimisə ticarət üçün Quzeyə, ya Quzeydən Güneyə, əsr daşınıb gedib orada qalanlar. Bu ilişkilər demək devam edir ta Sovyet Birliyinə qədər. Sovyet Birliyi qurulduqdan sonra təbii ki sıxı tədbirlər mərzlərin ciddi formada qorunması, dəmir məftillərinin çəkilməsi, bu mərzi pozanları ciddi cəzalanması, üzbatından hətta bir çox güneydən gedib quzeydə yaşayan soydaşlarımız o dönəmdə kimliklərin yandırır, yaxır, çizlədir, yox edirlər və inkar edirlər güneydən olduqlarını. Çünki güneydən olduqları kəşf olunursa, bilinirsə, bu komünistlərin tərəfindən şiddətlə cəzalandırılacaqdır. Hər iki dövlət, həm Rus komünist dövləti və həm İran şövənist hakimiyyəti, yəni pəhləvirlərlə başlayaraq, əlbəttə, yəni İranda bu asimilat siyasəti pəhləvirlərlə sistematik formaya düşür. Sistematik formada daha rəsmi məktəblərin və dövlət siyasi sisteminin bir planı, bərnaməsi olaraq sürülür. Və SSR-də də eyni siyasət getməkdədir. Məsələn, Stalin millətləri necə yer verildi, bu yerlərindən, öz yerlərindən köçürdü, bunların yerində rusları daşıması, Azərbaycanda Azərbaycan ziyalılarının qətlam edilməsi, sürgün edilməsi, və əlifbanın alfabetin dəyişilməsi demək sonra bunlara ayrı ad vermək, yəni Qafqaz türkü, bilmirəm, nə kimi istilahlar verərək bunu Azərbaycancılıqdan, Azərbaycan və türkülükdən uzaqlaşdırmağa çalışdılar. Həm quzeydə, həm güneydə. Yəni quzeydə Stalinin dönəmi ilə başlayır və dəyişik dəyişiklər verərək, tarixi təhrif edərək, dəyişdirərək Azərbaycanı türkçülükdən uzaqlaşdırıb Quzey Güneyin arasında məsafəni uzaqlaşdırmağa çalışırlar. Güneydə də isə demək İran tərkibində bugün adlanan İran tərkibində olan qismətdə isə Fars şövənizmi təbii ki, qondarma tarix düzəldərək, Azərbaycanın dilin, tarixin təhrif edərək, kimliyini təhrif edərək, buna başqa bir kimlik düzəldib, Azəri, Azərini pəhləviyə bağlayaraq, bilmirəm, Aryayı ırqına aparıb çıxatmağa qədər
deme plan töçüb fəaliyyət aparırlar ki və bunu türksüzləşdirirlər. Bir növ türksüzləşdirirlər. Yəni ki türkçülük həm faşizminin birinci təhdid idi, həm Rus işğalçısının, Rus şovinizminin komünizm adında, sosializm adında hükumət sürən Rus demək komünizmin şovinizminin nə idi? Təhdid idi, böyük təhdid idi. Ona görə türkçülüklə hər ikisi müştərək formada mübarizə aparırlar və ona görə biz görürük ki, Quzeydə məsələn Azərbaycan əlifbası ki, latinciyə çevrilmişdi Məhəmməd Əmin Rəsulzadənin təşəbbüsü ilə Azərbaycan Cumhuriyyəti qurulduqdan latin əlifbasına keçmişdi. Türkiyədə latin əlifbası qəbul olunduğunda həmən-həmən SSR-də bu əlifbanı dəyişdirirlər. Bunu krillə çevirirlər ki, Türkiyə ilə irtibatı kəsilsin. Yəni, o zaman və eləcə də Türk məmləkətləri arasında, məsələn, Qazaxıstan, Qırğızistan, Özbəkistan, Türkmənistan və bunlarla Azərbaycanın arasında irtibatlar kəsilsin deyə və hətta bu türklərin bir-birindən irtibatlar kəsilsin deyə orası Türkistan idi. Ora əski xəritədə baxılsa Türkistan yazılır. Onları bölüşdürüb dəyişik məmləkətləri parçalayaraq və əlifbalarını da kril amma dəyişik. Yəni o məsələ Qazaxıstanda yazılan işlədilən kril xətti əlifbası Azərbaycanda eyni səsləri vermirdi. Və ya Üzbəkistanda eyni səsləri vermirdi. Türkmənistanda eyni səsləri vermirdi. Beləliklə istədilər ki, məsələn bunların bir-birlərinə bütövlükdə irtibatları kəsilsin və o türkçülüyün kökünü kəsə bilsinlər. Və bu istiqamətdə təbiidir ki, çox ciddi siyasətdir. Həm Rus şovinizmi tərəfindən, həm Fars şovinizmi tərəfindən yürüdüldü və bunun əsas qurbanlarından birisi biz Güney Azərbaycan, yəni Azərbaycan və Türkmənistan ikiyə parçalanmış. Yəni ki, həm Türkmənistan ikiyə parçalandı, həm Azərbaycan. Bir hissəsi bugün İran adlanan ölkənin tərkibində işğalındadır. Quzey hissəsi bəlli bir sürə Çar İmperatorluğu ondan sonra SSR-nin işğalında, amma indi nə şükür ki, nə mutlu ki, quzey qismətlərimiz həm Türkmənistan, həm Azərbaycan müstəqil, bağımsız dövlətdir. Eləcə də Qazaxıstan, Üzbəkistan, Qırğızistan, bunlar müstəqil dövlətdirlər. Bunlar sevinirici hallardır. Təbii ki, arzu edirik ki, Güney Türkmənistan və Güney Azərbaycan da tezliyinə, bağımsızlığına qavuşub və bütövləşsinlər. Bu baskıların, ayrı seçkililərin, bu siyasətlərin demək, millətimizi bir-birindən ayırma, ayrı göstərmə, ayrı kimlik yaratma demək, təşəbbüsü uzun zaman sürdü və əlbəttə bəlli ölçüdə zəhnlərə təsir qoysa da bəlli biçim insanlarımız həm Quzeydə, həm Güneydə, Quzeydə ruslaşıb, Güneydə farslaşsa da, yəni ki, fars kültürünə uyğunlaşsa da, özünü İranlı sansa da, amma kütləni bütövlükdə böyük çoxunluğa təsir edə bilmədi. Həsrət ədəbiyyatımız elə bu dönəmdə yaranmışdır. Bu dönəmdə demək ki, sıxı tədbirlər nəticəsində müxtəlif baskılarla bir xalqı ikiyə bölüb, bir-birindən ayrı göstərib, bir-birinə demək, sərhədlərin, simlərin, dəmir məftillərin dal ardından bir-birlərinə həsrətlə baxmasına səbəb olub. O səbəb oldu həsrət ədəbiyyatı və bugünkü dildə desə əslində üsyan ədəbiyyatı. Yəni o baskılara, o əritmə siyasətinə, o ayrı salma siyasətinə üsyan ədəbiyyatıdır ki, bugünün üsyanlarına, bugünün demək inqilablarına gəlib çıxdı. Yəni o ədəbiyyat bugün bizim milli birliyimizin demək başında gedir. Yəni ki 88-ci illərdə Quzeydə başlayan 80-ci illərdə Quzeydə başlayan qurtuluş hərəkatı, istiqlaliyyət hərəkatı, milli hərəkat və onun həmən-həmən ardından 89-un desember ayında hər iki tərəfdən, yəni həm Quzey, həm Güney
demek eyni teşebbüsle, səhərdə töcülərə, səhərdə yığılara birbirlərlə gecə gündüz neçə həftələrlə çadır qurub, ışıq yandırıb gecələr gündüzdə səhərdə dayanıb o birlik demək istəklərini yenidən, yəni bir olduqlarını yenidən dünyaya elan edib və birləşmə tələblərini yenidən irəli sürdülər. O dönem yəqin ki, bir çoxlarının yadında da sənədlər vardı. Səhərdə məsələn gələnlər bulanduğuyla o yüksək səsliliklərlə o tərəflə bu tərəf danışır. Məsələn, deyir ki, mən filan kətdən gəlmişəm, filan kəsin nəvəsinin, nəvəsinin, məsələn, nəvəsiyəm, ya filan kəsin oğlunun nəvəsiyəm, ya məsələn, mənim babam filan kətdən gəlmişdi, ya hər halda o bilgilər verərək qohumlarını tapmağa çalışırlar. Yəni ki, bu bitövləşmə, birləşmə davasına yeni bir can gəlir, yeni bir hərəkət gəlir. Yəni 200 il ayrı salmaq və 80 il sıxı baskılar, tədbirlər, əritmə siyasəti, beyin yumalar, sistematik demək baskılar bu milləti bir-birindən ayırmağa yetərli olmadı və olamayacaqdı, heç zaman olmayacaqdı. Kimsə bunları ayıra bilməyəcəkdi. Birinci bir fəzada biz gördük ki, millət sərhəddə töküb və birliyini nümayiş etdi. Və o gündən etibarən 31 desəmbr Azərbaycanlıların həmrəli, yəni birlik, dayanışma, vəhdət günü kimi qeyd olunur. Əlbəttə, Azərbaycanlılar sadəcə Quzey Azərbaycan və Güney Azərbaycanda yaşamırlar. Təbii ki, Azərbaycanlıların böyük hissəsi Güney Azərbaycanda, ondan sonra ikinci böyük hissəsi Quzey Azərbaycanda və ondan sonra sırayla gəlsək Rusiyada, Avropada, Amerikada, dünyanın demək müxtəlif ölkələrində səpələnmiş 50 milyondan artıq Azərbaycanlı yaşamaqdadır. Və bu gün, yəni 31 desəm, bu 50 milyonu birlik bütövlük simgesi kimi indi illərdir bayram tutulur və bugün Azərbaycanlılar dünyanın hər tərəfində, hər yerində olurlarsa olsunlar, bayram edirlər, bir-birlərini təbrik edirlər və o köhlərini, tarixi birliklərini, milli birliklərini, milli kimliklərinə qurur duyaraq, demək, onu yaşatmağa, onu inkişaf etdirməyə və birliklərin vəhdətlərini sağlamağa çalışırlar. 31 desəm, dünya Azərbaycanlılarının birlik, həmrəlik, dayanışma bayramıdır. Bunun əlbəttə daha yəni bu o 20 il hududundadır ki, rəsmi bayram olaraq dövlət tərəfindən qeydiyyatdan keçirib, rəsmi bayram keçirilir. Biz bugün daha çox ilerləməsini görürük. Yəni ki, Quzeydə, Güneydə və bunların birləşməyə can atması, yəni təbii sadəcə bir bayram, birlik bayramı yox, bəlkə demək, əsası birliyi və köklü birliyi, birləşmənin gerçəkləşməsi üçün hər iki tərəfdə can atmalara şahid olur. Və bu can atmaların fəaliyyətlərin nəticəsində əminik ki, Azərbaycan yenə də birləşəcək, bütövləşəcək, vahidləşəcək, bir millət, bir dövlət, bir bayraq altında yaşayacaq. Əlbəttə, yenə də o zamanda da bizim demək, diasporamız olacaq, yəni yurt vətəndən kənarda yaşayanlar olacaqdır bütün xalqlar kimi, Avropada, Amerikada, Rusiyada və ya başqa ölkələrdə yaşayanlar olacaqdır. Genel 31 desambrı demək, Azərbaycanlıların həmrəylik bayramı kimi qeyd edəcək, ancaq bütöv Azərbaycanda. Onun arzusu ilə biz Güney Azərbaycan İstiqlal Partiyası olaraq bütün Azərbaycanlılara, Azərbaycan türklərinə, bütün Azərbaycan sevərlərə, dünyanın hər tərəfində olurlarsa olsunlar, 31
desem Azerbaycanlıların, dünya Azerbaycanlılarının hemdeli dayanışma veya birlik bayramını tebrik edir ve yakin ki bu birlik bayramı bizi hakiki birliğimize de çatıracak. Aydınlık yolcusuyam, umutlar arkadaşım. Deli bir ozanım, türküler sırdaşım. Yuvasız bir kuşam, kanatımdan yaralı. Sarsan yaramı, olsana can yoldaşım. Gel çırpınan yüreğim seni ister. Gel çatlayan dudağım seni sesler. Gel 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 çırpınan yüreğim seni ister. Gel çatlayan dudağım seni sesler. Kadalı başım seni düşürür, yaralı canım sensiz düşüyor. Kadalı başım seni düşünür, yaralı canım sensiz üşüyor. Yüreğimi duy sana yürüyüp gel sana, yüreğimi al sana. Ellerimi tut sana, kollarını aç sana, koynuma sar sana. Yüreğimi duy sana yürüyüp gel sana, yüreğimi al sana. Ellerimi tut sana, kollarını aç sana, koynuma sar sana. Kadar başım seni düşünür, yaralı canım sensiz düşünür. Kadar başım seni düşünür, yaralı canım sensiz üşüyür, üşüyür. Benim deli sevgim yazılmaz, söylenmez. Bu gönül senindir, başkasın sevemez. Aylar geçse de, yıllar geçse de, sana sevgilerim artar tükenmez. Gel kavuşak, yalnızlık ya da kalsın. Kutsal sevgimiz göklere yücelsin. Gel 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 kavuşak, yalnızlık ya da kalsın. Sen sevgimiz göklere yücelsin. Kadar başım seni düşünür, yaralı canım sensiz düşünür. Kadar başım seni düşünür, yaralı canım sensiz üşüyür, üşüyür. Yüreğimi duy sana yürüyüp gel sana, yüreğimi al sana.
Ellerimi tutsana, kollarını açsana, koynuma sarsana. Yüreğimi duysana, yürüyüp gelsana, yüreğime alsana. Ellerimi tutsana, kollarını açsana, koynuma sarsana. Kadarı başım seni düşünür, yaralı canım sensiz üşüyür. Kadarı başım seni düşünür, yaralı canım sensiz üşüyür. Üşüyor.